Sağ olun değerli şagirdler. Bugünden itibaren 6. sinifinde mevzularını arzu olarak izahını verip size təqdim edirik. Düzdür, 5. sinifi bitirməmişik, ama istəyirəm ki, paralel bir şekilde yükləyək. 6. sinifdə ilk mövzumuz söz, nitq hissələridir. İlk olarak deyək ki, Azərbaycan dilinin qrammatikası iki yerə bölünür. Morfologiya və sintaksis olarak. Morfologiyada biz nitq hissələrini öyrənirik. Nitq hissələrini öyrənirik. Sintaksisdə isə biz söz birləşmələrini, cümləni öyrənirik. Biz 5-ci sinifdən etibarən morfologiyaya başlayırıq 7-ci sinifə qədər. 8-ci sinifdən etibarən isə sintaksis bölməsini öyrənməyə başlayırıq. İndi isə deyək, nitq hissələri nədir? Hal-hazırda mən danışıram. Mənim danışığım bir nitqdir. Nitqimin də hissələri var. Nitqimin hissələri sözlərdir. Həmin bu sözlər müəyyən məna qruplarına görə ayrı-ayrı nitq hissələrində toplanılıbdır. Məsələn, isim. İsimdə biz nəyi öyrənirik? İsim bilir ki, ad bildirən sözlərdir. Əşyanın adını bildirir. Kitab, dəftər, qələm, kompüter, masa və s. Sifət. Həmin bu ad bildirən sözlərin əlamətini və yaxud da keyfiyyətini bildirir. Məsələn, maraqlı kitab. Necə kitab maraqlı? Görürsünüz, sifət nədir? Ad bildirən sözün əlamətini bildirdi. Say nəyir? Say da həmin bu ismin ad bildirən sözün miqdarını bildirir, sırasını bildirir. Əvəzlik burada və burada gördüyünüz özündən başqa olan nitq hissələrini əvəz eləyir. Onların yerində işlənir. Feil hərəkət bildirən sözlərimizdir. Zərf isə hərəkəti izah eləyən sözlərimizdir. Yəni, hərəkətin necə icra olunduğunu, nə zaman icra olunduğunu, harada baş verdiyini öyrənən nitq hissəsi də zərfdir. Deməli, əsas nitq hissələrimiz 6 dənədir. Daha doğrusu 7 6 dənədir. Bəli, isim, sifət, say, əvəzlik, feil, zərf. Köməkçi nitq hissələrimiz isə qoşma, bağlayıcı, ədat, modal söz, nida olaraq bölünür. Bəs əsas nitq hissələri ilə köməkçi nitq hissələrinin oxşar və yaxud da fərqli cəhətləri nədir? Əsas nitq hissələrinin həm leksik, həm də qrammatik mənası olur. Leksik və qrammatik məna nədir? Biz bunu 5-ci sinifdə sizinlə keçmişik. Sözü deyərkən başa düşdüyümüz məna, yəni beynimizdə canlanan bir mənası, onun leksik mənasıdır. Məsələn, biz kitab deyərkən beynimizdə hər hansı bir məna canlanır mı? Kitab nədir, onu bilirik də. Həmin o şey sözün leksik mənasıdır. Sözün qrammatik mənası isə onun hansı nitq hissəsinə aid olmasıdır. Dilimizdə olan bütün sözlərin qrammatik mənası var. Yəni, bütün sözlər hər hansı bir nitq hissəsində cəmlənibdir. Lakin leksik mənası olan sözlərimiz yalnız əsas nitq hissələridir. Və onların sualı var hamısının. Lakin köməkçi nitq hissələrindən heç birisinin leksik mənası yoxdur. Yəni, ayrılıqda işləndə heç bir məna ifadə eləmir. Məsələn, qoşma, bir dənə qoşma deyək ilə. Ha, təklikdə bunu işlətdim. İlə deyərkən nə başa düşürük? Heç bir şey. Və yaxud da və. Və bağlayıcıdır məsələn. Və deyərkən nə başa düşürük? Heç bir şey. Bunların hər birisinin cümlədə öz rolu var. O başqa məsələ. Lakin ayrılıqda leksik mənaları yoxdur. İkinci olaraq, əsas nitq hissələrimizin hamısının özünə məxsus sualları var. Cümlədə də suala cavab verirlər. Köməkçi nitq hissələri isə heç bir suala cavab vermir. Məsələn, və. Mən buna nə sual verim? Amma kitab, nə kitab? Məsələn, maraqlı, necə maraqlı? Görürsünüz, əsas nitq hissələrinin sualları var. Cümlə üzvü olur. Mübtəda olması, xəbər olması, təyin, tamamlıq, hər hansı birisi olur. Lakin köməkçi nitq hissələrimiz heç birisi cümlə üzvü olmur. Yəni, təhlil zamanı cümlə üzvü olaraq heç birisi qəbul edilmir. Söz yaradıcılığında iştirak edir. Söz yaradıcılığında iştirak edir, nə demək? Yəni, leksik şəkilçilər qəbul edərək yeni sözün yaranmasında xidmət edirlər. Məsələn, kitab sözü, bir dənə mən çığ götürdüm, kitabçı. Yəni, o işlə məşğul olan şəxs gördünüz, yeni söz yarandı. Söz yaradıcılığında iştirak etdi. Lakin köməkçi nitqisinin heç birisi leksik şəkilçi qəbul edərək söz yaradıcılığında iştirak etmirlər. Formaca dəyişə bilir, əsas nitq hissələrimiz. Formaca dəyişə bilir, nə deməkdir? Yəni, qrammatik şəkilçi qəbul edə bilir. Kitabçı yox. Məsələn, mən bura qoyuram kitablar. Kitablar. Gördünüz, yenə kitabdır, lakin bir qədər çoxdur. Söz formaca dəyişdi. Yəni, qrammatik şəkilçilər qəbul edə bilir. Lakin
Sö köməkçi nitkilərimiz formada dəyişmir, yəni qrammatik şəkildə qəbul etmir. Ayrılıqda işlənə bilir, bunu əvvəldə izah edin və məsələn ayrılıqda işlənərkən heç bir məna ifadə etmir. Lakin mürəkkəb cümlə üzvlərini bir-birinə bağlamaq xidməti cümlədə. Orada bir işi var, yəni bir gördüyü xidməti var. Lakin ayrılıqda desək heç bir məna ifadə eləmir. Lakin əsas nitkilər belə deyil. Kitab. Görürsünüz, ayrılıqda işlədirik, sual da var. Sözü deyərkən mənasını da başa düşürük. Məsələn, əsas nitkilər, köməkçi nitkilərinin fərqli cəhətləri bunlar idi. İndi isə biz baxaq dərslikdə olan buna aid testlərimizə. Birinci tapşırığımız 11-ci tapşırıqdır. Yəni dil qaydalarına olan tapşırıqlara baxırıq. Meydança və yollanmaq sözlərin leksik və qrammatik mənalarını araşdırın. Az öncə dedim, leksik məna nədir, qrammatik məna nədir? Baxaq, meydança deyərkən biz nə başa düşürük? Onun leksik mənasıdır, elə mi? Meydança nədir? Meydança meydanın kiçik formasıdır. Məsələn, binaların arasında meydançalar var. Uşaqlar orada oyun oynuyorlar. Meydança. Yəni, qısa olaraq yazıram ki, kiçik meydan. Çekmeydi. Bu bunun ne oldu? Leksik mənası oldu. Leksik mənası. Lakin grammatik mənası nədir? Grammatik mənası. Sualı nədir? Nə meydansa? Hansı nitkisəsidir? İsim. Düzəltmə isimdir. Bu oldu leksik və grammatik mənası. Yollanmaq. Yollanmaq deyərkən biz nə başa düşürük? Yollanmaq. Hər hansı bir yerə getmək. Yəni səhər dururuq, məsələn, məktəbə gedirik və yaxud da işə gedirik, yola düşürük də. Bu mənada yollanmaq budur. Bu oldu bunun leksik mənası. Qrammatik mənası isə nədir? Nə etmək? Yollanmaq. Feildir. Düzəltmə feildir. Hansı nitkisəsinə aid olması dedik, onun qrammatik mənasıdır. Belə. Bir dəqiqə. İlə sözünü cümlədə işlədin və bu sözün qrammatik xüsusiyyətini araşdırın. İlə. İlə sözü cümlədə işlənmə yerindən asılı olaraq iki nitq hissəsi ola bilir. Qoşma, bir də bağlayıcı. Əslində bu 7-ci sinifin mövzusudur. Lakin ibtidai sinifdə siz keçmişsiniz. Qoşma, bir də bağlayıcı. Necə olur? Məsələn, cümlə quraq. Mahir ilə mən məsələn, şəhərə gəzməyə getdik. Mən Mahir ilə gəzməyə getdim məsələn. Cümləni quram. Bağlayıcı olan ilə iki dənə həmcins üzvün arasında işlənir və iki həmcins üzvü bir-birinə bağlayır. Və ilə bağlayıcının yerinə biz hər zaman çıxardıb və-ni qoya bilirik. Cümlədə iləni çıxartdıq, yerinə və qoya bilirəmsə, deməli o nədir? Bağlayıcı. Kim ilə, nə ilə suallarını cavab verirsə, bu olur qoşma. Mən kim ilə gəzməyə getdim? Kimlə getdim gəzməyə? Mahir ilə getdim gəzməyə. Görürsünüz, buradakı oldu qoşma. Bax, burada iki dənə insan var, iki dənə şəxs var. Onları bir-birinə bağladı ilə. Onları bir-birinə bağladı. Amma burada görürsünüz, iki şəxsin arasında deyil. İki dənə şəxsi bir-birinə bağlamır. Və kim ilə, nə ilə sualına cavab verir? İlənin yerinə də çıxardıb və onu qoya bilmirəm. Deməli, bu halda nə olur? Qoşma olur. Lakin iki şəxsi bir-birinə bağlayırsa və çıxardıb əvəzinə və bağlayıcısını qoya bilirəmsə, ilə orada bağlayıcı olmuş olur. 7-ci sinifdə bu mövzunu daha ətraflı bir şəkildə öyrənəcəksiniz. Nə oldu?
Zülh hesabının nasıl programda deyəsən problem var idi. 13-cü tapşırığımıza baxaq. Cümlələrdə işlənmiş əsas nitq hissələrini seçin və suallarını müəyyən edin. Oxuyaq. Biz yalnız elmin köməyi ilə doğrunu yanlışdan seçə bilərik. Əsas nitq hissələri nə idi? Suala cavab verirdi, müəyyən bir suala cavab verirdi və ayrılıqda bir məna ifadə edirdi. Biz, kim biz? Gördünüz, suala cavab verdi mi? Verdi. Bu oldu əvəzlikdir. Yalnız görsünüz suala cavab vermir. Bu burada ədatdır, köməkçi nitq hissəsidir. Cümlənin mənasını qüvvətləndirməyə xidmət edir. Elmin, nəyin, elmin, nə kömək? Ayrıqda sual verirəm. Bu da isimdir, bu da isimdir. İlə. Bax, bayaq izah elədim iləni. Burada görsünüz qoşmadır. Nə ilə? Doğrunu yanlışına seçirik. Kömək, elmin köməyi ilə. Burada qoşmadır. Bu da köməkçi nitq hissəsidir. Doğrunu, doğru sözü, necə sözü, doğru sözü. Sifətdir, lakin bu cümlədə isimləşir. Yanlışdan, yanlış söz, necə söz yanlış, bu da sifətdir. Lakin ismin çıxışlı qalış şəkilçini qəbul edir və aid olduğu isim cümlədə yoxdur deyə bu da olur isimləşmə, sifətin isimləşməsi. Yenə də nitq hissəsi olaraq sifət olaraq qalır. Seçə bilmək, birlikdə gedir, mürəkkəb, feil. Həqiqəti sev, yalana nifrət et, amma yanlışlığa dözümlə yanaş. Həqiqət nə? Həqiqət isimdir. Sev nə et? Feildir. Yalan nə? İsimdir. Nifrət etmək bir yerdə gedir. Feildir. Amma, görsünüz, ammanın sualı yoxdur. Və burada bağlayıcı rolundadır. Yəni, iki dənə ayrı-ayrı cümlə var burada. Bir cümlə budur, bir cümlə də budur. Bu iki cümləni bir-birinə bağlayır. Bağlayıcının da rolu budur. Yanlışlıq isimdir. Lıq şəkildisi isim düzəldik burada. Nəyə? Yanlışlığa. Dözümlə. Baxın, dözüm. Nə? Dözüm. Lə burada isə nədir? Nə ilə yanaş? Dözümlə yanaş. Lə burada qoşmadı. Sözə qoşulub müəyyən bir məna çaları yaradıb. Üçüncü tapşırımıza baxaq. Bilikli. Necə bilikli? Sifətdirmi? Olmaq. Bilikli olmaq. Əslində, bilikli olmaq bir yerdə gedir. Çünki ol et. Əvvəlki sözlə birləşib mürəkkəb feil yaradır. Azdır. Saydırma. Gərək. Bunun sualı yoxdur. Bilikdən. Nədən? Bilikdən. İstifadə etmək. Birgə gedir. Nə etmək? İstifadə etmək. Bacarasan. Nə edəsən? Bacarasan. Bu da feildir. Axıncı cümləmizə baxaq. Elmdə ən yeni, ədəbiyyatda isə ən qədim kitabları oxu. Elm. Nə? Elm. İsimdir. Ən. Görsünüz, heç bir məna ifadə etmir. Yeni, necə yeni sifətdir. Ədəbiyyat, nə ədəbiyyat, isimdir. İsə sualı yoxdur. Ən, burada da sualı yoxdur. Bunlar ədatlardır. Buradakı ən, buradakı ən. Qədim, necə qədim sifətdir. Kitabları, nəyi kitablar, nəyi oxu. Bu da oldu fiil. On dördüncü tapşırımıza baxaq. Bacarıqsızlıq sözünün kökünü müəyyənləşdirin. Leksik şəkilçilər əlavə etdikcə yaranan sözləri nitq hissəsi kimi necə dəyişdiyini izləyin. Aha, baxaq. Bacarıqsızlıq sözünün kökü nədir? Bacarmaq feili. Bacarmaq. Nə etmək? Bacarmaq feili. Bacarmaq feilindən ıq şəkilçisi vasitəsilə biz nə bacarıq ismini yaratmış oluruq, elə mi? Deməli, sözün kökü bacarmaqdır. Nə etmək? Feildir. Bacarmaq feilindən bacarıq ismini yaratdıq. Nə bacarıq? Bacarıq ismindən bacarıqsız sifətini yaratdıq. Necə insan? Bacarıqsız insan. Sifət yaratdıq. Bacarıqsız sifətindən də bacarıqsızlıq ismini yaratdıq. Bacarıqsızlıq. Deməli, nə bacarıqsızlıq? Söz son olaraq isimdir. Hansı nitq hissəsindən düzəlib? Ən son leksik şəkilçi, onluq şəkilçisi bacarıqsız sözünə artırıldığı üçün bu isim, bacarıqsızlıq ismi, sifətdən düzəlmiş isimdir. Sözün kökü feil olmasına baxmayaraq, ən son leksik şəkilçi sifətə qoşulduğu üçün biz bu sözü sifətdən düzəlmiş isim olaraq qəbul edirik. 15.
nənəsinə məktub yazıb, məktubda buraxılmış səhvləri düzəldin və dəftərinizə köçürün. İndi baxaq görək burada hansı səhvlər var. Əzizin, əziz nənə, necəsən? Özünü, bax, özünü olmalıdır, eləmi? Özünü necə hiss edirsən? Mən yaxşıyam. Dərslərimi necə olması lazım dərslər? Dərslər, eləmi? Demişik ki, ismi cəm şəkil sonlarlar, dar, nar, zar kimi sözdə tələffüz olunur. Burada da dər kimi tələffüz olunubdur. Bu tələffüz formasında yazılıbdır. Dərslərimi də yaxşı oxuyuram. Həmişə əla və yaxşı qiymətlər, necə olmalıdır? Qiymətlər cəmdə alıram. Müəllim sözü necə yazılır əslində? Müəllim. Burada da sözün tələffüz formasına göre yazılıbdır. Çünkü bilirik ki, sözde iki dənə yanaşı saat gəlində ne olur? Beşinci qaydamızdır. Ü saiti düşür burada, ə saiti uzun tələffüz olunur. Yəni uşaq sözün tələffüz formasını yazıb. Düzgün yazılışını yox. Müəllim. Bu cür yazılması lazımdır. Məni tərifləyir yox, tərifləyir. Tərifləyir. Buradaki açıq sait, açıq sait. Tələffüz zamanı qapalı saitə çevrilmişdir. Fənlərin arasında. Aha, fən. Baxın, Samit səslərimizin tələffüzü və yazılışı dərsimizdə izah eləmişik bunu 5-ci sinifdə. Tək hecalı sözlərimiz qoşa eyni samitlə bitirsə, onlara samitlə başlayan hər hansı bir şəkil artıranda bu qoşa samitlərdən biri düşməsi lazımdır. Məsələn, fən sözü tək hecalı eyni samitlə bitən qoşa eyni samitlə bitən sözümüzdür mü? Bu sözə biz saitlə başlayan şəkilçi artırsaq, bu iki n-nın ikisi də qalır. Lakin biz bu sözə saitlə yox, samitlə başlayan şəkilçi artırsaq, məsələn burada lər artırılıb, bu zaman nə olmalıdır? Bu qoşa n-lardan biri yazılışda düşməsi lazım idi. Yəni uşaq əslində bu söz necə yazması lazım? Bax bu cür. Fənlər. Yəni n-nın biri olmaması lazım idi. Arasında ən çox sevdiyim Azərbaycan dilidir. Mən dilimi yaxşı öyrənməliyəm ki, Azərbaycanlı, bəs millət adı olduğu üçün kiçik hərfdən yazılmalıdır. Doğru yazıb. Adına layiq. Layiq yox, layiq. Burada yazılışında y samiti var. Layiq oldum. Olum. İndi isə səninlə sağollaşıram. Gələcək. Gələcək yox, gələcək. Gələcək sözü xışdırıq kimi tələffüz olunarsa, özündən sonra da saitlə başlayan söz gələrsə, y kimi tələffüz olunur. Yəni burada da uşaq sözün düzgün tələffüzünü yazıbdır. Orfoqrafik normalara uyğun yazmayıbdır. İşlərim yox, işlərim. Burada da l olması lazımdır. İşlərim haqqında yenə yazacağım. Yazacağım yox, yazacağım. Yazacağım. Tamam. Bu cür olması lazım idi. Belə uşaqlar, biz buradaki tapşırıqların hamısını elədik. Bugünlük dərsimiz bu qədər. Növbəti dərsimizdə görüşərik.